1 iyun Beynəlxalq Uşaqlar Günü münasibəti ilə Şirvan şəhərində tədbir keçirilib. Kanal 13 xəbər verir ki, Şirvan şəhər icra hakimiyyətinin təşəbbüsü ilə Şirvan şəhərində 1 iyun Uşaqların Beynəlxalq Qorunması Günü münasibəti ilə tədbir təşkil edilib. Tədbirdə şəhər icra hakimiyyətinin başçısı İlqar Abbasov, icra hakimiyyətinin əməkdaşları və şəhər sakinləri ilə yanaşı günün qəhrəmanları olan gülbalalarımız iştirak ediblər. Tədbirdə iştirak edən bir sıra uşaqlara icra başçısı müxtəlif hədiyələr təqdim edib. Əlavə olaraq isə Şirvan Rəsim Qaleriyasının istedadlı uşaqları öz çəkdikləri rəsim əsərlərini sərgiləyiblər. Eyni zamanda parkda şəhid və qazi ailələrinin övladları pulsuz şəkildə attraksionlardan istifadə ediblər. Tədbir müxtəlif növ əyləncəli proqramla davam edib.